Getdim bacının qabrına, dedim baş gəzi qadına. Mənim də mənə də köməkli eləyin. Mənə də hörmət qoyun. Mən də qadın xeylağıyam. Getdim dedim mənə dedi gəlib baxacaq. Budur 8-9 aydır hələ mənə gəlib bir baxılmıyor mənim həyatıma. Mənim nənəm bir maraqlanan olmuyor. Kanalımıza müraciət edən Ağdam rayon sakini Gözəl Məmmədova bildirir ki, 44 günlük vətən müharibəsi zamanı onun evinə ciddi ziyan dəyib. Bununla bağlı rayon icra hakimiyyətinə məlumat verməsinə baxmayaraq ona heç bir köməkliyi göstərilməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Müharibə zamanı gəldi mənim qapıma, top düşdü mənim qapıma, həyətimə top düşürdü, qonşularıma da ziyanlı vurub. Mənim də çardağımın altın, çardağımı deşikliyib, darbazamı deşikliyib, su motorumu kəsib, dalanımın şifirin qırıb, toyuqlarımı qırıbdı, toyuğumun şifirin qırıbdı. Valla zərər çəkmişəm, üşəyimin pəncərələrin qırıbdı, su motoruma can kəsibdi valla. Üzür istəyirəm ifadəmə görə, əyək yolumun üstü qonşunun qapısını dedi, gətirib üstünə daş yığmışam. Getdim bacının qapına, dedim baş gəzi qadına. Mənim də mənə də köməkli eləyin, mənə də hörmət qoyun, mən də qadın xeylağıyam. Getdim dedim mənə dedi gəlib baxacaq, budur 8-9 aydır hələ mənə gəlib bir baxılmıyor mənim həyatıma, mənim nənəm bir maraqlanan olmuyor. Özüm də baş kəsik qadınam, şəhid bacısıyam, özüm də ürək xəstəsiyam. Hər gün həkimlərdəm, hər həftə həkimlərdəm, ikinci qrup əri uşağım var, balam var. Elə mən hər gün ona baxdıqca özüm də xəstəyəm. Cənab Prezident, sizdən yenə mən dönə-dönə xahiş edirəm. Mənim işimə baxılsın. Mənim baş kəsik qadınam, mən getdim icra həkimiyyətinin yanına, sözümü dedim, gəlin mənim sözümü eşitmədilər, baxmadılar. Dedim qapımda, dedik elələri var ki, qapısından yalandan bir şey götürüb gəlin bana, qəlpə. Dedim xahiş edirəm, adam ayır, gəlsin gedək mənim qapımda 3 proyacan qəlpə var. Oğlum de yığıbdı ora. Gəlin gözünüzlə görün, hara düşüb, öymə nə ziyanlıq vurubdu. Sizdən xahiş edirəm, bir Azərbaycan qadını kimi, bir Azərbaycanın anası kimi.